payızda yığıb saxladıqları üzümü indi sata bilmirlər. Söhbət Tovuzlu fermerlərdən gedir. Vaxtı ilə 1 hektardan 25-30 tona yaxın məhsul götürən təsərrüfat sahiblərini indi qış satışı qani etmir. Təsərrüfat sahibləri məcburdur öz məhsullarını yol kənarı satış məntəqələrinə çıxarıb, bax bu cür satışını həyata keçirsinlər. Lakin burada da üzüm satılmır. Bayram qabağı olmasına baxmayaraq, ucuz qiymətə alıcılara təklif olunan üzüm bugün piştaxtalarda qalıb. Məhsul yeni toplanan vaxtı satış fermerləri qani eləyib. İndi isə soyuducu və ev şəraitində saxlanılan üzümlərin satışı arzu olunan səviyyədə deyil. Üstəlik vaxt keçdikcə məhsulun xarab olma ehtimalı da artır. Hazırda tonlarla üzüm soyuducularda saxlanılır. Təsərrüfat sahibləri indi məhsulun kiloqramını maya dəyərindən də aşağı qiymətə, 80 qəpik, 1 manat 50 qəpiyə təklif edir. Vallahi ki, yoxdur. Bax, gözünüzün qabağında görürüm, 10 klientin biri üzüm almış. Düşür, qiymətlə maraqlanır, var, gedir. Necə satırsınız? Başını bir 50-yə, aşağısı da 1 manata, 80 qəpiyə, neçə olsa verir. Bir maşını əliyəndə hamımız onu gözümüz orada ki, görək kimdən alacaq. Bu da bağlı, bu üzümün maya dəyəri biri keçib, 1 manatı keçib. Biz qayıdıb 1 manata satırıq. Bir 50-yə deyirik, sabah bir 20-yə, 10-cu alacaq, axırı 50 qəpiyə veririk. Üzümün saxlanılma müddəti bu ayın axırı başa çatır. Bu da o deməkdir ki, məhsulun satışı reallaşdırılmasa xarab olacaq.